Danışdırma Haçqala, axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Svetlana Səid Hüseynova. Dağıstan Respublikasının rəhbəri Ramazan Abdullətibov Soçi 2014 Beynəlxalq İnvestisiya Forumunda jurnalistlərlə görüşərək onların suallarına cavab verib. O qeyd edib ki, müvafiq tədbirlər Respublikanın Şimali Qafqaz regionunun ölkənin inkişafında mühüm əhəmiyyət kəsb edir. Burada məmurlardan əlavə məhz birbaşa layihələrin tətbiqi ilə məşğul olanların əlaqələr yaratmaq imkanları genişdir. Bu kimi forumlara zənnimcə daha çox biznes nümayəndələri gəlməlidir. Bundan əlavə İnquş Respublikasının rəhbəri ilə gələn ilə birgə meydança təşkil etmək barədə qərara gəlmişik və artıq iqtisadi, mədəni və digər məkanlarda birgə layihələrimizi nümayiş etdirməliyik. Bunun üçün imkanlar mövcuddur. Şimali Qafqaz, Cənub Federal Dairəsi üzrə çox sayda tədbirlər tətbiq olunur. Bununla belə, inteqrasiya səviyyəsi olduqca zəif, iqtisadiyyatın müasir inkişaf mərhələsi üçün yol verilməzdir. Müasir iqtisadiyyatın qarşılıqlı fəaliyyət miqyası genişdir. Sinergetik effekt məfhumu isə zənnimcə çatışmayan cəhətimizdir. Moskvada ikən mən Rusiya hökumətinin mədaxildən qeyri-asılılıq planını imzalayacağı barədə məlumatı əldə etdim. Dağıstan gecikmədən buraya daxil olmalıdır deyə Respublika rəhbəri qeyd edib. Xatırladaq ki, artıq 13-cü dəfə Krasnodar diyarında keçirilən Soçi forumunda iştirakı bu dəfə 9,7 min nəfər, o cümlədən 265 nəfər xarici nümayəndə və 1250 jurnalist qeydə alınmışdı. Tədbirdə ölkənin hökumət sədri Dmitri Medvedev, onun müavinləri Olga Galades, Arkadi Dvarkoviç, Aleksandr Xlaponin, eləcə də 13 federal nazir iştirak edib. Diskusiya və dəyirmi masalarda ekspozisiyaların içində 47 ölkədən, o cümlədən Çin, Almanya, Türkiyə, Fransa, İsveç və Yaponiyadan 265 xarici investor iştirak edib. Rusiyanın 79 subyekti öz investisiya imkanlarını təqdim edib. 63 nümayəndəliyə subyekt rəhbərləri başçılıq edirdi. Sərgi zalları 10 min kvadrat metr ərazidə yerləşdirilmişdi. İlk dəfə olaraq forum yeni Soçi Expo Center adını almış Baş Olimpiya media mərkəzində keçib. Ölkənin baş naziri Dmitri Medvedevin iştirakı ilə keçmiş Rusiya, Avropa və Asiya arasında yeni müasir şəraitdə yeni regional siyasət başlığı altında keçmiş plenar müşavirə forumun əsas tədbiri kimi dəyərləndirildi. Təşkili komitənin əsasları üzrə forum gedişində Rusiya regionları və şirkətləri 250 milyard rubl dəyərində 88 razılıq imzalaya bilib. Respublikanın Gənclər Siyasəti Nazirliyində KSP 2014 Beynəlxalq Gənclər Forumunun açılışına hazırlıq işləri aparılır. Müvafiq sahə naziri Zaur Qəhrəmanovun sözləri ilə KSP ilk növbədə güclü tədris forumu kimi təqdim olunur. İştirakçılar xoş əhval-ruhiyyə ilə yanaşı dərin bilik əldə edəcəklər ki, yerlərdə əldə etdikləri səriştə və təcrübəni tətbiq edə bilsinlər deyə nazir vurğulayıb. Tədris proqramının direktoru Sadu Qaziyevin işlədiyi səmərəli munisipalitet işgüzar oyunu bu dəfə diqqət mərkəzində durur. Oyun cari ildə yeni səviyyəyə münasib təşkil edilib. Bu dəfə uşaqlar peşə təmayülü, personal seçimi təcrübəsi, özünü təqdimatın səmərəli metodları vərdişlərini əldə edəcəklər. Xatırladaq ki, Dağıstanda KSP 2014 forumu sentyabr ayının 25-dən 30-una dək keçiriləcək. Ölkənin 26 regionundan və 5 yaxın xarici dövlətin nümayəndələri tədbirə toplaşacaq. Bu günlər həmahənglik başlığı altında Dağıstanda keçmiş ilk beynəlxalq Kross Milli Musiqi Mədəniyyəti Festivalı Rusiya Mədəniyyət Nazirliyinin dəstəkliyi ilə mədəniyyət sahəsində qeyri-komersiya muxtar təşkilatı T-Alyans tərəfindən təşkil edilmişdi. Elə təşkilatın direktoru Karen Mıqırtıçyanın tərtibatı ilə Dərbənddə Ləzgi Dram Teatrı binasında keçmiş açılış mərasimində Qazaxstan, Şotlandiya, Ermənistan, Moskva, Yaroslavldan kollektivlər iştirak edirdi. Cümə günü başlanmış festival ötən istirahət günü Mahaçqalada Dövlət Filarmoniyasının yay estrada meydançasında sona çatıb. Transmilli Musiqi Mədəniyyəti Festivalının iştirakçıları necə ki etnik melodiya və rəqsləri, eləcə də dünya səviyyəsində məşhur rəqs və musiqi nömrələrini ifa edib. Dağıstanda təşkil edilən dostluq-yaradıcılıq əlaqələrinin inkişafına istiqamətlənmiş parlaq mədəni tədbirlər arasında bu festivalında yadda qalan hadisə kimi qeyd olunduğu vurğulanır. Tədbirə qonşu Azərbaycan Respublikasından Aşıq Mərkəz Qurbanovun rəhbərliyi altında Gülüstan Aşıqlar ansamblı da təşrif buyurmuşdum. Biz bu respublikana dostluq eləyirik. Musiqi ilə də burada saz sənətini, aşıqlıq sənətini istəyirik ki, yaxşı olsun. Onun yüksəlişinə görə biz hərəkət eləyirik.
ansamblımız Gülistan Aşıklar ansamblıdır. Ve biz çok razıyız bu halktan, cemaattan. Bir neçə dillerde de biz bacardığımızdan okuyuruz. Xeyli vaxtı biz Dağıstan torpağında konsertlerde çıxış edirik, tedbirlerde çıxış edirik. Neçə ölkələrdən qonaq gəlir onların karşısında. Həmin gördüyünüz bu Gülistan ansamblı çıxış eləyir. İndi Dərbəndi mahnısı çıxış eləyəcək və qədim zurna ifaçısı bizim ustad sənətkarımız da zurnada ifa eləyəcək. Balabanda bizim Həsənov Fərman çıxış eləyəcək. Zərb alətlərində ümumiyyətcə onlar Zərbəliyevlər seçilirlər. Çıxış eləyəcək və Çərkəz Qurbanov saz havalarının gözəl belədisidir. Bütün havaların bir dənə seçilməsində onun gözəl qabiliyyəti var. Söz Çərkəz Qurbanovundur. Sazında sarı tel kövrəldi yenə. Saraldı həsrətim, soldu sinəmdə. Dilqəmi dil açdı dilqəm eşqinə. Eşqimin gözləri doldu sinəmdə. Tellər haray saldı, tellər danışdı. Ruhani ruhuma axdı, qarışdı. Yanıq kərəmidə kərəm alışdı. Əsli saçlarını yoldu sinəmdə. İncəgülü elin eşqi ülfəti. Misri Koroğlunun gücü, qüvvəti. Qaraçı qoynunda köçü külfəti. Yaylağa uzanan yoldu sinəmdə. Yurt yeri gözləyir gülləri dəstə, gözləri yollarda, qulağı səstə. Dağlar oxunanda dubeyti üstə, ürək qolu bağlı quldu sinəmdə. Məmmədi dər dəyməz lələ dünyada, arzusu getsə də yelə dünyada. Neçə ki bu saz var hələ dünyada, taliyin zülmü də baldı sinəmdə. Məmməd İlqara eşq olsun. Voleybol turniri Dağıstanda 1996-cı ildən keçirilir. 2003-cü ildən Rəsul Həmzəyatovun prizinə keçirilən dahi şairin ölümündən sonra isə onun xatirəsinə həsr olunan yarışlara ötən ildən Ümumrusiya turniri statusu verilib. Bu dəfə finalda 6 komanda iştirak edib. Mahaçqalanın Dağistan komandası 3-1 hesabı ilə Tver komandasına uduzub. Tədbirdə ölkənin bir sıra tanınmış idmançıları da iştirak edib. Respublika rəhbəri şəxsən mükafatları qaliblərə təqdim edib. Siz xəbərlər buraxılışını dinləyirdiniz.